Şir bürcümüz 14-dən 20-sinə görə Şir bürcümüz nə göstərir bu həftə? Şir bürcümüz. Bu həftə Şir bürcüləri şansınız açılır. Mirasla söhbətləriniz olacaq. E, yəni ailə kimi qohumaqrabı arasında nə isə miras söhbəti olacaq. Bax, burada kirədə oturan kredit ödən ödəyən sıxıntılarını görürəm çıxır burada. Yəni inşallah e, bəzilərinizin içində bax görürsüz problemlər e, var. Düşünürsüz. Çox düşünənlər var bu e, Şir bürcündə. İnşallah narahat olmayın. Ödəmələrinizi yavaş-yavaş ödəmələrlə yavaş-yavaş zamanla ödənilib gedəcək. Bir zamanlar yəni gözəl olmuş Yaxşı, o həyat keçmiş, bəzilərinizdə görsən incikliiklər olmuş, bəzilərinizdə qohum arasında, qohum, yəni ailə içində incikliiklər görünür olmuş. Yəni yorulmusunuz. Maddi zəifliyi olanlar çıxır burdakı. Yəni çox yorulmusunuz. Yəni nə vaxta kimi gözəl sözlərə nə var? Hamımız deyirik ki, "Ya olacaq, düzələcək, ruzunuz olacaq." Bunu deməklən deyil. Bəli, biz sizə bilirsiniz, incimiyin əzizlərim, can, canlarım, canlarım, şir burcullarım bürcləri. Yəni bunu biz e, baxaraq fincanda deyiriksə də, hər şeyi Allah Taala hamımıza yardım olsun. Yəni Allahın əlindədir. E, bax, əliniz açıqdır. Vaxtıykən elə bir yardımlar ləmsiz, e, çoxuna yardım ləmsiz. E, amma yeri gəlsə indi özünüz yardım istəsəz, sizə heç kəs yardımı əlinizə uzatmayacaq. Bax, belə bir vəziyyətdə olursuz. Bəzənizin borcu bitməmiş e, şiş bürclərim. Gözünüzdə toxluq var, çox toxluqsuz. Yəni başqasının malında, mülkündə gözünüz yoxdur. Biz sizdə bəzi işlər var ki, bəzilərinizdə bu həm ya şamil deyil ki, mə şamildirsə götürür sözünü. Bax, bəzisində 2, bəlkə də 3 il ola bilər ki, işləri yarımçıq qalmış, arzuları yarımçıq qalmış insanlar var burada sinirlisiniz biraz ehtiyatlı olun işir bürclərinin bəzilərinizdə təzyiq yuxarı aşağı oynaya bilər allergiyə bəzilərinizdə allergiyə vəziyyəti ola bilər burada bəziləriniz inanırsınız hətta hər şeydən uzaqlaşmaq rahat olmaq istəyirsiniz bəzilərinizdə bax qorxu var içində qorxu var nəzar nəfis var danışmaq var sizi çox dilə gətirirlər Lakin Allah tərəfindən, şir bürcləri, siz doğrudan da Rəbbim tərəfindən qorunmalar var. Yəni e, narahat olmayın, Allah tərəfdən sizə yol açılıqları var. E, bax, evi olmayan Allahın köməyi bir şansla, bilmirəm, bir möcüzə ilə, şansla ev açılıq yolları olacaq. Məhkəməsi olan, ədalət istəyir, ədalət olacaq onlar üçün. Burada 2-3 üç nəfər arasında haqsızlıqlar uğrayan insanlar var yəni eşidəcəksiniz ki, yəni onların arasında böyük bir söz söhbətlər olacaq. Çalışın ki, onların arasında girməyin. Yəni qarışmayın onların işlərinə. Özləri bir ortaya gələcəklər. Bir burada Şir bürcü sizə bir nəfərdən neqativlik gəlir, pisliklər gəlir. Oğlub da edir də. Bax İnanırsınız ki bu ə, tərəfdən sizə pisliklər, bəzi nəzərlər, yəni sizin qabağa getməməyiniz, sizin bəzilərinizin işi yarımçıq qalmaması, bax burada yazılar var, sizə pisliklər edənlər var. E, yəni evinizdə ocağınıza biraz ağrı var, sıxıntı var. Elə bəzilərinizdə elə bir evə girən kimi yatmaq, uzanmaq istəyirsiniz, elə bir e, elə belə ki, yorğunluq var. Elə bir heç kimlə danışmaq, tənhalığa sıxılmaq istəyirsiniz. Narahat olmayın, bu yollarınız açılacaq. Biraz yenə də dedim, dualar oxuturun. Evdə dualarınızın səsi gəlsin. Və miras söhbəti olanlar var, məhkəmə işində ola bilər, ola, var, gətirdə. Və belə bir e, işlər görünür burada siz ə, əziz ə, şir bürcləri siz həyatda Allahın sınağından keçək-keçə gedirsiniz. Yorulmayın, çalışın. Yəni özünüzü çox darıxdırmayın, sıxıntılar keçirməyin. Yenə deyirəm, çalışın ə, evdə ə, bütün ə, ocağınızda ə, küncləri sirkəliyin, sirkəli sular iləyin. Yəni güzgülərinizi sirkəli su ilə, duzlu su ilə silin, qaplarınızı silin. Yəni ocağınıza üzəri yandırın. Bəzilərinizin işi yanmış, yarımçıq qalmış, yəni iş axtarırlar. Yəni ona görə də narahat olmayın. Bu həftənin elə bir 14-dən, 16-sından sonra, 15, 16-sından sonra inşallah bəzilərinizin sevinci olacaq. Övlad tərəfindən sevinci olacaq, oxuyanlardan sevinci olacaq inşallah bax toy nişanı olan olacaq elə bir gözü yolda olan var övladı üçün e, yəni bəxt qismətini e, yəni Allaha dua edən var inşallah açılacaq lakin e, yəni heç kəsə müraciət etmirək Allaha dua elin Allaha Allahdan hamınıza yardım kömək olsun inşallah olacaq də şir bürclərinin bu həftə inşallah siz üçün çoxsuza çoxuza şanslar açılacaq